Salamlar hər kəsə, hər birinizi xoş gördük. Mən Samirə Pənahova. Bugünkü testlərimizin izahı zamanların uzlaşması mövzuna mövzusuna aid olacaq. Və zamanların uzlaşması ingiliscə nə demək idi? Agreement. Bir məsəliniz də olar əslində, bu ilə də vacib deyil. Agreement of tenses zamanların uzlaşması və yaxud da tenseless sequences də ola bilər və yaxud da tenseless agreement də ola bilər, fərqi yoxdur. Yəni zamanların uzlaşması və bizə burada nələr kömək edəcək, variant çıxmaq kömək edəcək. Variantları çıxa-çıxa gəlib tapacaqsınız cavabları. Üstəlik çox çox asan bir mövzudur. Sadəcə olaraq ketin də dərsimize baxmısınızsa, videomuzu izləmisinizsə, orada hər şey izah eləmişəm. Nə zaman-zaman uzlaşır, nə zaman-zaman uzlaşması pozulur. Bu qaydaları bilsəniz, çox asan qaydalardır əslində. Bunları bilsəniz, siz zamanların uzlaşmasını 100% şəkildə düzgün yazacaqsınız. Gəlin 1-ci testdən başlayaq və testlərimiz də bildiyimiz kimi Dimin test bankından olan testlərdir. Yəni testlərin davamını görmək istəsəniz, oradan da işləyə bilərsiniz. Və birinci testdən gəlin başlayaq. Düzgün zaman formasını istəyir bizdən. Biz cümləmizi oxuyaq. We the top of the mountain before. Aha, ipucumuzu tapdıq. İpucumuz nədir? Before. Bizə burada ipucu kimi nələr kömək edəcək? Bağlayıcılar və zaman zərfləri. Gördüyümüz kimi heç bir zaman zərfi yoxdur cümləmizdə. Nə var? Bağlayıcı var. Before var. Before-dan sonra, if-dən sonra, when-dən sonra nələr gəlməzdi? Have gəlməzdi. Has gəlməzdi. Have gəlməzdi had gəlməzdi. Eyni zamanda gələcək will, shall, would, should vəsər işlənməzdi. Buna görə də nə edirik? Harda have has gördük? Çıxdıq. B variantı getdi. B çıxacaq. Digərlərinə baxdığımız kimi hamısı sadə zamandadır. Bu indiki sadə, bu keçmiş sadə, keçmiş sadə, indiki sadə. Deməli, burdan bizə artıq kömək gəlməyəcək. Köməyimiz hardan gələcək? Artıq hansı zaman, hansı zamanla uzlaşar? hansı uzlaşmaz? Bunları bilməliyik. Deməli bilməli olduğumuz qaydamız. İndiki ilə indiki və ya həm də gələcək uzlaşmalıdır. Yazaq. İndiki ya olacaq indiki zamanlarla ya da gələcək zamanlarla uzlaşacaq. Keçmiş zaman isə Yalnız ketmişlerden biriyle, bütün ketmişlerle uzlaşabilir. Ama geleceği olmasın, indiki zaman olmasın. İndi A variantında had gördüğümüz gibi ketmiş bitmişti. Reis ise indiki zamanda. İndiki ile ketmiş uzlaşabilmez. Ona göre A gelecek. C variantında rose ketmiş zamandadır. Kökten değişen feyiller arasındadır. Bunu ezberemezsiniz. Rose ketmiş zamanda. Will isə hansı zamanda? Gələcək zamanda. Keçmiş zaman və gələcək zaman bir-birinə əlaqələnə bilər, əlaqələnə bilməz. Ona görə D çıxacaq. Yalnız zaman zərfləri verilərsə əlaqələnərdi. D variantında rose keçmiş zamanda, had keçmiş zamanda ola bilər, ola bilər keçmiş, keçmişlərdən biri ilə uzlaşır. D-ni nöqtəliyi saxlayırıq. E variantına baxırıq. Reached Keçmiş zamanda, rises indiki zamanda. Keçmişləndə indiki zaman uzaşa bilmirdi. Ona görə E də çıxdı, D variantı qaldı. Cavab D variantı. We had reached the top of the mountain before the sun rose. Günəş ə, qalxmazdan əvvəl, günəş çıxmazdan əvvəl biz dağın ən yüksək hissəsində çatdıq. İkinciyə baxırıq. Çox asan bir testdə ha və çox görəcəyiniz testlərdən biridir. They the problem when. Biz nəyinirik? When işarəlik. When bizim nəyimizdir? İpucumuzdur. Bağlayıcıdır çünki. Və biz yadada saxladıq ki, when-dən, before-dan, nəbilin baydan, if-dən sonra bu hissədiciklər, köməkçi feillər gəlməzdi. Buna əsasən when-dən sonra heç vaxt have gəlməz. Have çıxdıq. Ə birnə olan variantlarımız getdi, getdi. Sonra keçirik 2-yə baxırıq. Came keçmişdə də olsun, came keçmişdə də olsun və burada will görürük. Will də vendən sonra işləmə bilməz. Ona görə will də çıxardacağıq. 4 olan variant da gedəcək, qalacaq 2, 3. Baxaq indi düzgünlüyünə. Came keçmişdə, had keçmişdə. Keçmişlə keçmiş uzlaşar. Came keçmişdə were discussing keçmiş davamətçidə, yəni keçmiş zamanda. Keçmişlə keçmiş uzlaşa bilər. Buna görə 2-ni və 3-ü götürdük. Cavab E variantı. They the problem had discussed when you came. Sən gələndə onlar problemi, yəni mövzunu, məsələni artıq müzakirə etmişdilər. Bir ikincidə Deməli, əgər 3-cü ilə versək, there the problem were discussing when you came, sən gələndə onlar müzakirə edirdilər, yəni davam edirdilər. İkisi də düzgün gəldi. Ona görə E variantını götürdük. Keçmişlən keçmişlər oldu. 3-ə baxırıq. Cümləmizdə bizə kömək edən ipucumu hansıdır? While-dı. While nə deməkdir? Arkən-ərkən. While-da uzlaşma necə idi? Baxın, while olduqda nə bu tərəfdə, sağında Nə solunda, nə də sağında heç vaxt have işlənməz. Has işlənməz. Had işlənməz. Will işlənməz. Shall işlənməz, would işlənməz. Okay, bunu əsasən B variantını çıxdıq. Has işlənməz. Nə sağında, nə də solunda. Sonra C variantında çıxdıq, o da has var. E variantında da has var. Onları da çıxacağıq və qalırıq A-nın və d-nin arasında a variantında keçmiş davam edici ilə keçmiş zaman ola bilər, ola bilər a variantı düzgün cavab olacaq. d variantında isə keçmişlə indiki davam edici uzlaşa bilməz deyə çıxacaqdır. keçmişlə indiki uzlaşmır. cavab a variantı oldu. gördüyümüz kimi çox sadə yolla tapdıq. heç cümləni tərcümələməyə ehtiyacımız qalmadı. amma tərcüməsini bilmək istəyisənsə tərcümə də eləyək. elsin about a few blouses While she was doing shopping. Deməli, uh, Alison shopping edərkən, bazarlık edərkən bir neçə köynək aldı. 4-cü testə baxırıq. Yesterday artıq bizdə zaman zərfimiz var. Dünən keçmiş zamandadır. Buna əsasən indiki zamanları çıxarırıq. Has getdi. Has getdi. Has getdi. Has getdi. A baxırıq ki, bir dənə B variantı qaldı elə. Gördüyümüz kimi, uh, indi baxaq cümlənin digər hissəsinə. Görürük ki, burada b variantında keçmiş zamandan indiki zaman uzlaşıq niyə? Cümləmizə baxaq görək niyə. Çünki burada yesterday keçmiş zamanın zərfi var. Cümlənin digər tərəfində də now var. Now nə deməkdir? İndi. Yəni indiki zamanın zərfi var. Biz dedik ki, zamanların uzlaşıması indiki zaman zərfləri verilərsə pozula bilər. Yesterday dedik, dünən illər təbii ki, keçmiş zaman qoyacağıq. Now in the did və indi ilə də təbii ki, də indiki zaman qoyacağıq, keçmiş zaman qoya bilmərik. Və tərcüməsinə baxaq. Yesterday Angelina had lunch alone. Dünən Angelina tək nahar etdi. Qalenağı etdi. But now she is having lunch together with her aunt. Amma indi o ə gəlyanaltısını xalası ilə birlikdə edir. Deməli indi edir, indi etməkdə davam edir. Buna görə də indiki zamanı qoyduq. Bu qədər sadə. Amma tərcüməsiz də tapmışdıq zaman zərflərinin köməyi ilə. Sonra, ə deməli 5-ci testə baxırıq. Burada gördüyümüz kimi artıq biraz çox aldılar. 3 nöqtələrimiz 3 dənədir. Və cümləmizdə ipucu nə axtarırıq? Artıq birini tapdıq, elə başda ven gəldi. Ven-dən sonra nə gəlməzdi? Will gəlməzdi. Ona görə ven-ləri çıxdıq. 2 variantımız getdi. Sonra, eee, ikinci tərəfə baxırıq. Already var. Already artıq deməkdir. Already varsa orada bitmiş zamanlar qoyacaqsınız. Deməli, already varsa bu hissəyə have, has və həttən birini qoyacaqsınız. Bunu əsasən B variantda çıxacaq, çünki gördüyümüz kimi were openingtive orda və qaldıq A ilə D-nin arasında. Zaman uzlaşmasına baxaq. Gördüyümüz kimi zaman zərfi yoxdur cümləmizdə. Yəni biz ə, sırf indiki zamanda deyirsə, sırf keçmiş zamanda da deməyəcəyik. Ona görə də zamanları uzlaşdıraq. A variantında came keçmiş zamanda, had keçmiş zamanda. Keçmişlə keçmiş ola bilər. A variantını nöqtəliyirik. D variantı qalmışdı came keçmiş zamanda have indiki zamanda bu situasiyada gördüyümüz kimi since yoxdur since yoxdusa keçmişlə də indiki bitmiş uzlaşıb bilməz yani keçmişlə indiki zaman uzlaşıb bilməz cümləmizin birinci səfi keçmiş zamandadır when the teacher came into the classroom birinci cümləmiz keçmiş zamandadır buna görə digər tərəfi də artıq nə etməliyik keçmiş zamana salmalıyıq müəllim içəri sinifə daxil olduqda Bütün şagirdler artık kitaplarını atmıştılar. Buna göre de ketmiş, bitmişler verdik. Cevap A variantı. Altıncıya bakırıq. Jeremy, nasıl deyirsən, biri səhv düşüb ya Okay, Jeremy as a clerk, an actor and a teacher before he a writer. Və bizə nə kömək elədi burada? Before. bağlayıcımız var burada. Before var. Beforedan sonra nə gəlməzdi? Will gəlməzdi. A getdi, B getdi. Became, became, became. Hamısı keçmiş zamanda. Keçmiş zamanda ça deməli nə etməliyik? Keçmişdən üzləşdirməliyik. E variantından başlayaq. Became keçmişdə, has indiki də. Before-la, before, before olduqda, yəni bir tərəf keçmiş, bir tərəf indiki ola bilməz. A e getdi. Keçmişlə gələcək heç ola bilməz. D variantı da gedəcək keçmiş və keçmiş zaman gördüyümüz kimi C variantı uyğun gəldi. Yenə də tərcümə eləmədən zamanları tapa bildik. Keçmişlə keçmiş zaman oldu. İndi belə 7-ci testi sizin nöqtənizə buraxıram. Bu testi işləyirsiniz və cavablarını da neynirsiniz, rəyə qeyd edirsiniz. Mən də yoxlayacağam, sonra düzgün cavabı deyəcəm. Cümləmizə diqqətlə baxın. Our son in Australia two weeks ago, but he to us yet. <laughs> Bu arada yet hele de demekti. Uh, bir dersimizde bir videomuzda göydileme elemiştik hemen. Hisset ilə bağlı olan qeydimizi bitmiş zamanları izləyib baxa bilərsiniz. Əgər yadınızda dəyilirsə. 8-in testə baxırıq. How long ago, how far ago görürsə orada keçmiş zaman qoyuruq. Yəni have-hezlər işlənməyəcək. Have hətta had də işlənməyəcək, bitmiş zaman olmaz. Yalnız keçmiş sadə zaman qoyuruq, yəni did arrive. Deməli ago-nu harda görsək nə qoyuruq? Past simple, yəni sadə keçmiş zaman formasını qoyuruq. Past simple-ə ehtiyacımız var idi didə köməkçi ə, şəkilçi olan edə və yaxud da kökdən dəyişənlərə. İndi burada did köməyimizə çatdı. Yəni əqonu gördük, past simple-da verdik, həvləri, hədləri çıxdıq, qaldıq didin arasında. Və burada baxırıq ki, yenə keçmiş zamandan have indiki zaman uzlaşıb. Niyə? Çünki cümləmizdə nə var? Since when var. Bir qeydimizdə yadınıza salımsın. Mmm, deməli, əslində yadınıza salan deyəndə onu deməmişəm. Ona görə burda izah edim. Baxın, since olanda bunu bugünkü dərsimizdə öyrəndik. Since-dən sonra keçmiş sadə zaman ed, since-dən əvvəl have has vermişdik. Have has vermişdik. Yəni since-dən sonra, since-dən sonra have has işlənə bilməzdi. Lakin since when varsa since when nə vaxtdan bəri Since when varsa, since when-dən sonra have has işlənəcək. Yəni ikisi birlikdə işləndikdə, since when ifadəsi when have has işlənəcək. Amma since tək də verilibsə və when tək də verilibsə, ondan sonra have və yaxud da has işlənməsi yalnız sadə keçmiş qoyacağıq. İndi bunu əsasən since when-i gördük, since when-dən sonra nə qoyurduq dedik? Have has-ləri. Have, have, have Nügə deyəcək? Hət deyəcək. Yəni yalnız səbəblər veriləcək. Və gördüyümüz kimi A-nı da çıxmışdıq deyə B variantı düzgün cavabımız olaraq qaldı. B variantı How long ago did you arrive here and since when you have known him? Deyir ki, nə vaxtdan bəri bura çatmısan və ə, nə vaxtdan bəri onu tanıyırsan. I don't know the again ki Adnomun hissələri rəydə qeyd edirəm, izah edim. Our school last year. Bu cümləni də istəyirəm sizə buraxım, amma kömək edeyim də. Last year sizin ipucunuz olacaq və burada this year var. This year da sizin ipucunuz olacaq. Yəni bunu da siz nöqtənizə buraxdım artıq, izahını və cavabını rəydə qeyd edərsiniz. Görək kim düzgün qeyd edəcək. Və 10-cu testimiz, 10 testimizdə baxırıq. I chess with my friends when you mm -hmm, me up. Gördüğümüz gibi when var. When'e sonra ne gelmezdi? Düzdü will gelmezdi. Will gelmezdi. Hem şimdi when'e sonra ne gelmezdi? Hep gelmezdi, hep gelmezdi. Doğrudur. Yani cevabımız gördüğümüz gibi B variantı kaldı. Renk ketmişte ve ne sonra sadece ketmiş işlenebilir. Was playing ise keçmiş davam etdi zaman da gördüyümüz kimi keçmişlən keçmiş uzadı. Ona görə B variantı bizim düzgün cavabımızdır. Bu qədərdi testlərimizin izahı və dediyim kimi 9-cu test sizə qaldı. Bir də hansı test idi? 7-ci test sizə qaldı. Bu testləri işləyirsiniz hər ikisini rəydə açıqlaması ilə izahı ilə birlikdə qeyd edirsiniz bu qədər təsminim izahı ümid edirəm sizə çox kömək olacaq. Siz əsasən dediyim kimi bu ə, keçmişlə keçmişlərə daha çox fikir verin. Yəni bu tiplər düşəcək sizin qarşınıza. Bundan daha çətinlərini görməyəcəksiniz. Adistat imtahanı olduğu üçün ə, hər qrupda da ingilistle olmadığı üçün ə, buna görə yəni bütün siniflər ingilisdə imtahan verdiyinə görə zaman məsələsində olan testləri çox da çətin saymayacaqlar. Əsasən bu tip uzlaşma testini görəcəksiz və Ə nəyin əmələsəz? Sadəcə olaraq uzaşmadan olan qaydaları düzgün formada bilməlisiniz və variant çıxa-çıxa bütün hər şeyi tapa bilərsiz. Bu qədər dərsimiz. Bəsi, dərs, yəni videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun.